Yayda təzə meyvə və tərəvəz yemək çox vacibdir. Çünki onlar insan orqanizmini vitamin və minerallarla zənginləşdirir və susuzluğu effektiv şəkildə yatırır. Şirin içkilər və dondurma isə nəinki susuzluğu yatırmır, üstəlik çəkinin artmasına səbəb olur. Sərt ultrabinövşəyi şüalar təkcə dərimizi yandırmır, həm də dəri xərçəngi və melanoma riskini artırır. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə əsasən, yayda ultrabinövşəyi şüalardan qorunmaq üçün dəriyə SPF krem çəkmək, günəş eynəyi və papaq taxmaq lazımdır. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Siz Baku TV-nin efirində Baku Med verilişini izləyirsiniz. Bugünkü mövzumuz dişlər haqqındadır. Ağappaq bir təbəssüm gözəlliyin və sağlamlığın rəmzidir. Lakin hər zaman bu gözəlliyi, bu sağlamlığı, bu beyazlığı qoruya bilmirik. Bəzən dişimiz ağrıyır, bəzən kariyes yaranır. Bəs bu zaman nə etmək lazımdır? Bax, bütün bu suallarımızı 6 nömrəli şəhər poliklinikasının həkim stomatoloqu Lalə Əliyeva cavablandıracaq. Lalə xanım, xoş gördük sizi studiyamızda. Çox sağ olun. Mən də bu dəvətiniz üçün sizə təşəkkürümü bildirirəm. Bütün izləyiciləri salamlayıram. Lalə xanım, bilirik ki, bizim üzümüzdə bizi gözəl göstərən ən vacib yerlərimizdən biri də dişimizdir. Dişimizə mütləq şəkildə düzgün qulluq etməliyik ki, həm bəyaz qalsın, həm də sağlamlığını qorusun. İzləyicilərimiz qarışıq, elə mən də düşünürəm ki, bəyaz dişlərə sahib olmaq üçün diş məcununu düzgün seçməliyəm. Diş məcununu axtarırıq, hansı daha yaxşıdır, hansı daha yaxşı bəyazladır. Bunun arasında seçim edirik. Bəs bu düşüncə doğrudurmu ki, dişimizin sağlamlığı və beyazlığı üçün diş məcunu seçimi düzgün olmalıdır? Təbii ki, diş emalı qatı zəif olan insanlar diş məcunu seçərkən daha diqqətli olmalıdırlar. Çünki onlar kalsiumun miqdarına mütləq şəkildə fikir verməlidirlər və diş məcunlarının dişin mina qatını, əgər daha güclü olarsa, bu mina qatını zədələyir və diş sürətli şəkildə sıradan çıxır. Və bir də diş məcunlarının üzərində rənglər var, qara, yaşıl rənglər var ki, bunlara da mütləq diqqət yetirmək lazımdır. Qara, yəni kimyəvi maddələrlə zəngin olan məcunlardır. Bunlardan istifadə qətiyyən tövsiyə edilmir. Yaşıl çizgili məcunlar isə təbii məcunlardır və bunlardan istifadə etməyi tövsiyə edirik. Bəs bəzi izləyicilər düşünə bilər ki, təbii tərkiblisə yəqin ki, dişimi çox da ağartmaz, sadəcə sağlamlığını, təmizliyini düzəldəcək. Dişin təmizliyi çünki genik qaydalardan mütləq şəkildə istifadə olunmalıdır. Düzgün ağız qarqaralarından istifadə etmək lazımdır. Diş ağartması, məcun və zoom proqramı var ki, bəzən pasientlər müraciət edir ki, doktor, biz nə qədər fırçalayırıqsa belə, dişlərimiz, yəni dümağ istədiyimiz effekti ala bilmirik. Bunun üçün nə edə bilərik? Və bunun üçün xüsusi zoom aparatı var, gellər var ki, stomatoloq tətbiq edir, istənilən bir dərəcələrdə dişlər ağardılır. Bu ağartmaq prosesi, yəni bu ağartdıqdan sonra neçə müddət ağartı qalır dişlərdə? 6 ay, 1 il müddətinə o ağlığı qoruyub saxlayır. Amma bəzi izləyicilərimiz var ki, bəzən mən özüm də vaxtı ikən etmişəm. Diş məcunu əvəzinə soda, limon istifadə edirik, bəzində duzlarla qarışdırıb dişimizi fırçalayırıq ki, daha ağ olsun, daha təbii olsun. Belə bir düşüncə var. Bu dişlərimizə ziyan vururmu? Təbii ki, əgər diş daşları, ərplər yalanırsa diş ciblərində, bunu pasient istədiyi bir prosedurla eləsə belə o nəticəni əldə edə bilməyəcək. Çünki stomatoloqun xüsusi aləti var, ultrazod deyilən bir cihaz var, xüsusi pastalar var ki, onlar nəticəsində bu diş daşları, ərplər aradan qaldırılır. Bəs kariyesdən danışmaq istəyirəm, kariyeslər necə yaranır dişimizdə? Gözəl sualdır. Karies nədir ümumiyyətlə? Karies dişin sərt toxunmasının çürüməsi deməkdir. Karieslər müxtəlif səbəblər, yəni dişə gigiyenik qulluq düzgün olmadıqda karies yaranır. Bu, müəyyən nəzəriyyələr var ki, yəni genetik olaraq da hamilə qadınlarda da belə karieslər sürətli şəkildə dişdə karieslər yaranır və stresli, həyəcanlı, yəni ağır iş rejimində olan insanlarda da karieslər sürətli şəkildə çoxalır, artır. Bəs yediyimiz qidalar kariesin yaranmasına gətirib çıxarda bilirmi? Əsasən də şəkərdən. Təbii ki, əgər düzgün fırçalanmırsa, düzgün qida qalıqları dişdə təmizlənmirsə, təbii ki, kariesin yaranma səbəbi budur, qida qalıqlarından. Düzgün təmizlənmədən danışmışkən, fırça ilə necə düzgün təmizlənə bilər dişlərimiz? Müasir dövrdə yaşadığımıza görə, yəni texnologiya inkişaf eləyibdir. İndiki zamanda texniki fırçalar da var və adi fırçalar da var. Məsələn, biz özümüz həkim ailəsi olaraq o texniki fırçalardan istifadə edirik. Niyə? Çünki 1 saniyədə 10 dərəcə və ovallığı qoruyaraq
fırça, yəni fırçalayır və hətta diş aralıqlarına düzgün şəkildə daxil olaraq qidaları doğru təmizləyir. Ona görə də yəni belə diş fırçalarından istifadə etmək tövsiyə. Bu yaxınlarda mənim qarşıma belə bir video çıxdı ki, biz dişlərimizi əsasən sağdan sola, soldan sağa fırçalayırıq, amma düzgün fırçalama yöntəmi yuxarıdan aşağı və aşağıdan yuxarı istiqamətdə. Amma onu eləyərkən bir çətinlik yaşayıram, çünki damağıma dəyir fırçalar və o məndə diskomfort hissi yaradır. Olmalıdır, damağınıza da toxunmalıdır, damağınızdakı o bütün diş cibləri ki var, orada olan qidaları sadəcə yuxarıdan aşağı və aşağıdan yuxarı istiqamətdə eləməliyik ki, onlar təmizlənsin qidalar. Bəs yəni, müddət varmı? Yəni, neçə dəqiqə ərzində biz dişlərimizi fırçalamalıyıq? Normal bir fırçalama dəqiqəsi? 3-5 dəqiqə fırçalaya bilərik. Lalə xanım, 3-5 dəqiqə deyirsiniz ki, normal bir müddət ki, dişlərimizi fırçalayaq. Diş fırçalayarkən deyilən bir deyim də var ki, dilimizi də fırçalamalıyıq. Bəs bu dilimizi fırçalamaq dil səthinə zərər vurmurmu? Baxın, normal şəkildə dil ağ çəhrayı rəngdə olmalıdır, açıq çəhrayı rəngdə olmalıdır. Bəzən pasientlər müraciət edir, onların dil üzərində tünd sarı ərflər, sarı ləkələr var ki, biz bundan qarşılaşırıq. Bu deməkdir ki, bu yəni mədə xəstəlikləri olan insanlarda yaranan bir problemdir. Və yaxud da hansı bir infeksiya varsa dildə. Bəli, bakteriya. Dilimizin üzəri bildiyimiz kimi belə tırtıllı formadadır və ora bütün bakteriyalar dolur və həmən bakteriyalar bizim mədəmizə gedir və bu müxtəlif fəsadlar baş verir. Sonra da mədədə xəstəliklər yaranır. Ona görə mütəmadi olaraq dişlər fırçalandıqda dil üzərindəki həmən o bakteriyalar təmizlənməlidir ki, biz bu xəstəliklərdən qarşılaşmayaq. Quru fırçalama olmalıdır yoxsa diş məcunu ilə fırçalanmalıdır? Məcunla bəli, dişlər fırçalandığı zaman, bəli. Bəs gün ərzində neçə dəfə diş fırçalamaq bizim dişimiz üçün faydalıdır? Əslində, hər qidalanmadan sonra, yəni dişlər fırçalanmalıdır, gigiyenik qaydalara düzgün əməl olunmalıdır və bir də mütləq şəkildə diş saplarından istifadə olunmalıdır ki, qidadan sonra bu apteklərdə var, diş saplarından istifadə olunmalıdır ki, bu qida qalıqları təmizlənsin, ağız qarqaralarından. Gündə 3 dəfə, səhər yeməyindən sonra isə, əslində, yeməkdən sonra dişlər fırçalanmalıdır. Əvvəl yox da sonra. Bəs diş sapları diş aralığına gətirib çıxarda bilərmi? Xeyr, qətiyyən. İndi isə keçmək istəyirəm müalicələrə. Dişimiz ağrıyarkən, karies yaranarkən və yaxud digər bir müalicə yöntəmlərindən dişlərimizi ümumi anesteziya ilə müalicə etmək olarmı? Belə ki, anesteziya olaraq iki qrupa bölünür, lokal anesteziya və ümumi anesteziya. Bütün cərrahi prosedurlar hər biri ümumi anesteziya ilə icra oluna bilər, bəli. Həkim, əgər bizim azı dişimiz laxlayırsa, onu mütləq şəkildə çıxartmaq lazımdırmı? Bilirsiniz, laxlamalar 3 kateqoriyalanır. Birinci, qapanma. Dişlər vasitəsilə laxlanan dişlər. İkinci kateqoriya ondan ibarətdir ki, diş daşları, ərplər olarsa laxlamalar. Üçüncü kateqoriyada isə diş kökündə iltihab, yəni periodontitli dişlər olarsa, diş laxlamaları meydana gəlir. Diş laxlamaları da 3 dərəcədə olur. Birinci, ikinci dərəcəli laxlamaları, yəni müalicə eləyib saxlamaq mümkündür. Ancaq üçüncü dərəcəli laxlama baş verirsə, bu zaman ətrafındakı sümük, yəni çox dağılıbsa, onu heç cürə saxlamaq mümkün deyil və belə dişlər mütləq şəkildə çəkilməlidir. Və bəzən də olur ki, belə bir laxlamalar olur ki, diş sağlamdır, heç bir periodontit yoxdur. Bizə bu yaxında belə bir pasient müraciət eləmişdi. Avtoqəza nəticəsində antiudar almışdı və bütün sağlam dişlər artıq laxlayırdı. Və bu üçüncü kateqoriya olduğuna görə diş ətrafının sümük toxuması çox zədələnmişdi. Biz o dişləri heç cürə saxlaya bilmədik. Həkim, məsələn, elə pasiyent var ki, deyir ki, mən hər gün, gecə gündüz və yaxud da gün ortada olsun, gündə 3 dəfə dişimi fırçalayıram, bütün baxımımı edirəm. Amma dişimdə karies yaranır, dişim ağrıyır. Bunun səbəbi nə ola bilər? Dediyimiz kimi, bu genetik faktorlara da dayana bilər, genetik də ola bilər, əsəb, stres, çox olan insanlarda da karies sürətli olur, hamilə qadınlarda da sürətli şəkildə karies yaranır. Gigiyenik qaydalara ümumiyyətlə düzgün riayət olunmursa, karies baş verir.
Mən dişin qidalanma ilə karies yaranmasını bilirdim, eşitmişdim, amma sinirlə, əsəblə yaranan bir kariesin bəli, olduğunu ilk dəfə sizdən eşitdim. Stres, əsəb dişlərimizə zərər verə bilər. Bəs həkim, dişlərdə yaranan kariesin qarşısını almaq üçün biz nələr etməliyik? Diş baxımından başqa hansı qidaları qəbul etməliyik ki, o kariesdən qorunaq? Əsasən də süd məhsullarından danışırıq. Bəli, kalsiumla zəngin olan qidalardır ki, ağartı məhsulları, süd, pendir, belə məhsullardan istifadə etmək lazımdır ki, kalsium zəngin olan bu diş dişin, yəni ömrülüyünü daha da uzatsın, kariesin yaranma səbəbini aradan qaldırsın. Bəs diş daşlarından danışmaq istəyirəm. Diş daşları nədən yaranır, hansı səbəbdən yaranır və ildə neçə dəfə diş daşlarımızı təmizləməliyik? Diş daşları əsasən sudan, yəni içdiyimiz su ilə əlaqəli olaraq yaranır. Suyun tərkibində yod olmazsa, yəni bu diş daşlarının ərpin yaranmasına səbəb olur. 6 aydan bir həkim müayinəsinə, stomatoloqa müraciət etməlisiniz və diş daşları, ərplər mütləq təmizlənməlidir. Müddət 6 aydan bir. Lalə xanım, diş ətimiz, dilimiz hətta bilirik ki, açıq çəhrayı rəngdə olmalıdır. Amma bəzi insanlarda diş əti qırmızı rəngdə olur. Bunun səbəbi nədir? Hansı xəstəliyin yaradıcısı? Kalsi çatışmamazlığı olduqda, yəni kalsi az olanda ona görə biz tətbiq edirik ki, kalsium qəbul edin ki, diş ətiniz, diş damağınız normallaşsın, həmən o ağrılar olmasın, həmən o şişkinlik, qızartı aradan qaldırılsın. Layla xanım, bəzən də olur ki, insanlarda ağızda qoxular yaranır. Bəzən bu mədədən gələn bir qoxularda, bəzən dişimizdən yaranan, ağız boşluğunda olan xəstəlikdən yaranan qoxularda. Bunlar nə üçün yaranır? Ağız qoxuları ağızda olan, ağız boşluğunda olan xəstəliklərdən yaranır. Bu diş, damaq, karislər hətta belə və dediyiniz kimi mədədə olan qastritdir, mədə xoraları xəstəlikləri zamanı o ağızda pis qoxu verir. Mütəmadi olaraq da ağız xəstəliklərindən yaranır ağızda pis qoxu. Bəzən də diş aralarında olan iltihablaşmadan gələn qoxular da olur. Bəli, bəli, karis qida qalıqları ki qalır, düzgün təmizlənmir ki, gigiyenik qaydalara düzgün əməl olunmur, bu zaman pis qoxu gəlir. Həkim, ağız dişini çıxartmaq, çəkdirmək mütləqdirmi? Təbii ki, bu nəzəriyyə düzgün deyil, yəni mütləq şəkildə hər bir pasiyentin ağız dişi çəkilməlidir, yox belə bir işləm yoxdur. Pasiyenti öncəliklə kliniki və onun rentgenoloji müayinədən keçirdikdən sonra ona qərar verə bilərik ki, həmin bu pasiyentin ağız dişi çəkilməlidir ya yox. Lalə xanım, diş həkiminə müraciət etdikdə, dişlərimizi müayinə etdikdə bəzən deyirlər ki, bu çox vaxt olur, diş sinirini çıxartmaq lazımdır. Bu nə qədər vacibdir? Baxın, əgər dişinizdə kiçik bir karies varsa, nəyə görə deyirik ki, diş ağırlaşmamış həkimə daha tez bir müddətdə müraciət etmək lazımdır. Kariesin miqdarı nə qədər kiçik olarsa, həkim həmən kariesi təmizləyəcək və ora blompa ilə onu yenidən restavrasiya eləyəcək, əvəz edəcəkdir və bu diş sinir çıxmayacaq. Əgər dişin karies nə qədər dərindirsə, həkim artıq yonduqca dərinləşmiş kariesi məcbur şəkildə sinir çıxmalıdır. Siniri çıxmış dişdə, bildiyim kimi ölü diş hesab olunur və bu diş qidalanmır, qan dövranı bu dişdə getmir, belə dişlərdə tədricən öz rəngini dəyişir, hətta həkim stomatoloq ora başqa bir pasta ilə kanal tədavisi eləyir, bu bəzən qızartılıq da verir, tədricən saralmış dişlərə, rəngini dəyişmiş dişlərə gətirib çıxardır. Sinir çıxardılmış diş sonradan yəni yenidən çürüyə, yenidən qırılasına düşə bilərmi? Bəli, bəli, təbii ki, qidadan asılıdır, gigiyenik qaydadan asılıdır. Blomblanmış diş, kanal tədavisi olunmuş diş hətta belə yenidən məhv ola bilər. Həkim, bizim dişimizin ağarmasından, baxımından əlavə diş həssaslığı yaranır ki, bu da bizim qidalarımızdan bəzən asılı olur. İsti, soyuq yediyimizdə dişimizdə həssaslıq yaranır. Bəs bu həssaslığın qarşısını almaq üçün biz hansısa bir məcunlardan və yaxud hansısa bir müalicə yöntəmindən istifadə edə bilərikmi? Diş həssaslığı təbii ki, siniri olmuş diş həssas diş hesab olunur, canlı diş hesab olunur. Əgər sinir varsa, həssasiyyət var, yəni isti soyuğa qarşı o dişdə həssaslıq, sızıltılıq hiss olunur. Diş ciblərində əsasən bəzən görürük ki, dişdə heç bir karies yoxdur, sağlam bir dişdir, ancaq həssaslıq var.
pasient bizə müraciət edir ki, doktor, mən sızıltı hiss edirəm, isti, soyuq hiss edirəm, ancaq diş sağlam bir dişdir. Bu vaxtda biz bu zaman diş lakları var ki, müəyyən diş laklarından istifadə edirik ki, həmən həssaslığı aradan qaldıraq. Həkim stomatoloq bunu tətbiq edir və bunu aradan qaldıra bilir. Bəs içkilər bizim dişimizdə həssaslığa gətirib çıxarda bilərmi? Biz hansı içkiləri özümüzdən uzaq etməliyik? Təbii ki, spirtli içkilərdir ki, bunlar dişə çox ziyanlıdır, zərərlidir. Siqaret belə, narkotik maddələr belə dişə vaxtından əvvəl itirilməsinə səbəb olur. Ziyanlı içkilər, yəni enerji içəcəklərdir. Bəzi meyvə şirələri də var ki, pH dəyəri 7-dən az olan meyvə şirələrini belə biz qidalandıqda bizim dişlərimizə zərər vurur. Bu zaman biz çöplərdən istifadə etməliyik ki, dişlə birə-bir təmas etməsin. Aha, anladım bunu. Bu çox maraqlı bir məlumat idi. Özüm üçün də yeni bir məlumat. Bir də saqqızdan danışmaq istəyirəm ki, saqqız bizim dişimizə zərər verə bilərmi? Çox çeynənməsi. Saqqız əslində bizim dişimizdə olan qida qalıqlar var ki, hansı ki fırçanın keçə bilmədiyi, onları saqqız vasitəsi ilə aradan qaldırmaq mümkündür. Daha çox miqdarda deməzdim, yəni təbii ki, hər şey öz ölçüsündə daha yaxşıdır. Çox sağ olun, Lalə xanım. Mən istəyirəm ki, siz izləyicilərimizə burdan kiçik bir məsləhət verərdiniz. Mən də burdan öz pasientlərimə və bütün izləyicilərə demək gözəl təbəssümlü gülüşlər arzulayıram və tövsiyəm bundan ibarətdir ki, 6 aydan bir mütləq şəkildə həkim stomatoloqa müraciət etsinlər, diş daşları, diş ərpləri təmizləsinlər, hər qidadan sonra diş sapından və gündə 2 dəfə olaraq mütləq şəkildə yumşaq fırça ilə dişlər təmizlənməlidir. Düşünürəm ki, izləyicilərimiz üçün də çox maraqlı bir məlumat oldu. Əziz tamaşaçılar, bu həftəlik bu qədər deyirik. Dişinizə və özünüzə yaxşı baxın, hələlik.